Ermənistandan Qarabağ bölgəsinə göndərilən muzlulardan ibarət vətən silahlı dəstəsi Azərbaycan ordusu tərəfindən darmadağın edilib. Məlumatı Ermənistanın Vətən Partiyası yayıb. Bildirilib ki, döyüş nəticəsində onların bir çoxu yaralanıb, ölənlərin olduğu isə istisna edilmir. Qeyd edək ki, Vətən Partiyasının sədri Artur Vanesyan 2018-ci il may ayının 10-undan 2019-cu il sentyabr ayının 16-sına dək Ermənistan Milli Təhlükəsizlik Xidmətinin direktoru işləyib. Onun Rusiya xüsusi xidmət orqanları ilə əlaqəli olduğu bildirilir. Hadisələrdən əvvəl Vanesyan Ermənistanın baş naziri Nikol Paşinyanın istefasını tələb edirdi.